Ukraynanın Odessa vilayeti son 3 gündə ikinci dəfə dron hücumuna məruz qalıb. Ukrayna Hərbi Hava Qüvvələrinin yaydığı məlumata görə, gecə saatlarında Rusiya Hərbi Qüvvələri Odessa'ya 22 şahid dronu ilə hücum edib. PUA'lardan 18-i vurulub. Cənub Müdafiə Qüvvələri bildirir ki, Rusiya Qüvvələri Odessa'nın yaşayış və sənaye rayonları üzərində manevrlar edib. Bu, dinç sakinlərin həyatı üçün real təhlükə yaratmaqla yanaşı, hava hücumuna Müdafiə Qüvvələrinin işini çətinləşdirib. Dron hücumu nəticəsində tələfat olmasa da bir neçə obyektdə dağıntılar qeydə alınıb, yanğın baş verib. Xatırladaq ki, martın 2-sində Odessa'da yaşayış evi dron hücumuna məruz qalmış nəticədə 12 mülki şəxs həlak olmuşdu. Faciə ilə əlaqədar martın 3-ündə Odessa'da matəm günü elan edilmişdi. Bu arada Ukrayna Müdafiə Nazirliyinin Baş Kəşfiyyat İdarəsi Rusiya məxsus Sergey Kotov gəmisinin vurulduğunu açıqlayıb. Məlumata görə martın 5-inə keçən gecə Kəşfiyyat İdarəsinin xüsusi bölməsi Ukrayna Hərbi Dəniz Qüvvələri ilə birlikdə Rəqəmsal Transformasiya Nazirliyinin dəstəyi ilə Qara Dəniz Donanmasının patrol gəmisinə hücum edib. Qurumun açıqlamasında deyilir ki, Sergey Kotov gəmisi Kerç boğazı yaxınlığında vurulub. Gəminin qiyməti 65 milyon dollar təşkil edir. Rusiya tərəfi hələ ki bu məsələyə münasibət bildirməyib. Fərdə Abbasova, Rəşid Zülfüqarova, ASTV Xəbər.